Salam hörmətli izləyicilər. Biləcəri avtovağzal metrosuna yaxın bir məsafədə belə bir 3 otaqdan ibarət 5 mərtəbəli binanın 3-cü mərtəbəsində super təmir, tam təmirli 3 otaqlı evimiz çıxıb satışa. Belə bir balkonu. Ev Miniski proyektidir. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi. Evin ilkin qiyməti 160 min nəzərdə tutulub. Qiymətdə razılaşmaq olar, təcili satılır. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymət evlərimiz var. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, Allah xeyir versin. Bu qədər.